Dünyada, eləcə də ölkədə şirin su ehtiyatları azalır. Səbəblər bəllidir. Qlobal iqlim dəyişikliyi, əhalinin sayının artımı. Eləcə də son illərdə yağıntıların və qonşu ölkələrdən daxil olan suların həcminin azalması, iqtisadiyyatın müxtəlif sahələrinin sürətlə inkişafı, kənd təsərrüfatı sahələrinin genişlənməsi də səbəblər sırasındadır. Bütün bunlar su ehtiyatlarının qənaətlə istifadəsini və mühafizəsini vacib edir. Çaylar adətən sət suları ilə qidalanırlar. Söhbət ondan gedir ki, qar və yağış suları düzdür. Hələlik bizim Azərbaycanda deməli, yağıntıların başlamağı intensiv vaxtı başlamayıb. Bilirsiniz ki, yazın axırı, yayın əvvəlində ən çox intensiv yağıntılar düşür. Qar ehtiyatımız da çox azdır. Ona görə də problem olur. Xarici ölkələrin təcrübəsi göstərir ki, hətta su resursları bol olan ölkələrdə belə təbii su mənbələrindən istifadə ödənişlidir. Odur ki, ölkəmizdə də su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi istiqamətində islahatlar davam edir. Nazirlər Kabinetinin təsdiq etdiyi sudan ödənişli istifadə qaydaları bu sahədə indiyədək ayrı-ayrı qanunvericilik aktlarında pərakəndə şəkildə tənzimlənən və dəqiq uçotun qiymətləndirilmənin aparılmasına imkan verməyən mexanizmləri vahid sənəddə birləşdirməyə yönəlib. Bəs hansı hallarda sudan istifadə ödənişsiz olacaq? Bu aiddir. Çimərlik kimi su özələrinin istifadə, malqaran su varılması üçün, texniki qurğular istifadə etmədən istənilən su götürməsi üçün, balıq və digər su verilərinin həvəskar ovlanması üçün və s. Bundan başqa, özəl torpaq sahələrində təzyiqsiz su quyularının qazılması və oradan çıxarılan sudan istifadə də ödənişsizdir. Sudan istifadə haqqı onun keyfiyyətindən, təyinatından, su təsərrüfatı obyektlərinin texniki səviyyəsindən, suyun götürülmə, nəql edilmə üsullarından və digər amillərdən asılı olaraq differensiyalaşdırılacaq. Tariflər müəyyənləşdirilən zaman əhalinin həssas qrupları da nəzərə alınacaq. Yeni qaydaların əsas məqsədi su istehlakçıları üçün maliyyə yükü yaratmaq deyil. Məhdud su resurslarına malik olan Azərbaycanda sudan səmərəli istifadə məqsədi ilə suyun mənbədən götürülməsindən son istehlakçıya dək dəqiq uçotunun və qiymətləndirilməsinin aparılmasını təmin etməkdən ibarətdir. Səlyan Neftçala zonasında, Kür çayının aşağı axarında Xəzər dənizinin suyunun geriyə gəlməsi ilə bağlı duzlaşma problemləri düşünürük ki, bu qaydaların tətbiqi su ehtiyatlarının uçotunun qiymətləndirilməsinin daha da yaxşılaşdırmasına qulluq edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi su obyektlərindən bilavasitə su götürən hüquqi və ya fiziki şəxslər tərəfindən götürülən suyun həcminə görə ödənişlərin həyata keçirilməsi mexanizminə dair təkliflərini hazırlayıb, 3 ay müddətində Nazirlər Kabinetinə təqdim edəcək. Tarif Şurası bu qərarla təsdiq edilən qaydalara uyğun olaraq sudan istifadə haqqını 2 ay müddətində müəyyən edəcək. Sədaqət Süleyman, Zaur Bayramov, AzTV Xəbər.